Aleykum salam və rahmatullah. Qardaş, Səhih Buxarıda rəvayət olunmuş Amr İbn Meymundan rəvayət olunmuş hadisə haqqında soruşur ki, meymunlar zina etmiş bir meymunu rəcm etməsi barədə bilmək istəyir. İlk öncə, qardaşlar, nəyi bilməliyik? Amr İbn Meymun cahiliyyəni görmüş, İslam zamanında, Allah Rasulunun zamanından yetişmiş, lakin Muhammed sallallahu aleyhi ve sellemi görməmişdir, muhadramdır. Sahabi deyil. Bunu danışan Amr ibn Meymun sahabe deyil, muhadramdır. Və o gördüyü bir hadisəni danışıb. Meymunlar arasında olan Cahiliyyə dönəmində, İslamdan əvvəlki vaxtda olan və baş vermiş bir hadisə haqqında nəql eləyir. Burada olan ibrət varmı və ya onun adlandırması ki, onun zina etdiyi üçün rəcm edildi, onun bu sözündə ibrət varmı? Onun bu sözündə ibrət yoxdur, qardaşlar. Sadəcə bu, Amr ibn Meymun tərəfindən olan bir zəndir. Hansı ki, onu Cahiliyyə dönəmində görmüş və İslamda da rəcm ayəsinin və rəcm halının olmasını görmüş və bunu ona bənzədərək zənn etmişdir ki, meymunlar da öz aralarında bu həddi etmişlər. Və bu nə Səhih Buxariyə, nə Buxari rəhməhullahiyə, nə də ki, həmin Amr ibn Meymunə bir irad kimi tutula bilməz. Çünki insan gördüyünü danışır və onun düşüncəsi, onun zənni bu idi ki, onlar həmin meymunu zina etdiyi üçün qətl edirlər. Lakin Buxari rəhməhullahın Amr ibn Meymunun bu hadisəsini gətirməsi onun cahiliyyə dönəminə görməsini bəyan etməsi üçün idi. Qissəni rəvayət edib, danışıb, onun içərisində hansısa bir ibrətin olmasını demək üçün deyildi. Çünki alimlər deyirlər ki, qardaşlar, bu hədlər yalnız insanlar arasında olandır. Bu hədlər insanlar arasında olandır və mükəlləf olan da insanlardır. Onun üçün bu Səhih Buxarıda olan bu rəvayətə irad tutulması və ya kiminsə deməsi ki, meymunların rəcm etməsi bu yersizdir və kimsə bunu irad tuta bilməz. Çünki Amr ibn Meymun öz gördüyünü danışır və öz düşüncəsi olan fikrini, rəyini izah edərək deyir ki, bu rəcm idi. Çünki rəcm olan hadisəyə bənzədir bunu. Rəcm olan hadisəyə bənzədir bunu. Və biz bunu bilmirik, qardaşlar. Heyvanlar çünki mükəlləf deyil, onların arasında onların həmin halı, həmin meymunu nə üçün daşladıqlarını və nədən daşlayaraq öldürdüklərini biz bilmirik. Sadəcə burada nəql olunan Amr ibn Meymunun gördükləridir, qardaşlar. Və bir kəs də sən niyə bunu görmüsən və niyə bu zəndəsən deyə kimisə ittiham eləyə bilməz. Və bu hadisədə bir ibrət yoxdur. Sadəcə Buxari rəhməhullahın bunu rəvayət etməsi Amr ibn Meymunun Cahiliyyə dönəminə də yetişdiyini və həmin vaxta hazır olduğunu və həmin vaxta yaşadığını bəyan etməsi üçün idi.